Nəsimi bu şeirdən mənim könlümü ala bilməzsən. Sənsiz ey canı cahan, bir pula dəyməz kainat. Heçə dəyməz nəsnəyə, gər şol qədər deyirsəm nə ola? Məni evdən qovdular, biabır elədim onların. Sənin heç bir günahın yoxdur. İndi bəs nə olacaq? Təbii ki, burada qalacaqdır. Ləman bizə elədiklərinə görə peşman olub. İndi hamınızdan üzr istəmək istəyir. Amma mən sənin bu evdən getməyə imkan verən deyiləm. Baş sponsor Sopsan Travertino. Ata Ocağı, 21 yanvar, saat 21.55-də, Xəzərdə. Sevirəm demirdin. Vuruluram. Sevmək bir dəfə olur, vurulmaqsa hər dəfə. Onda sən tez-tez vurulursan, hə? Sevdiyimə. Çəkiri çıxırıq. Çəkiri çıxırıq. Getdik. Davulca daşı, sən öv. Geyimizi zavuzu ələ salır. Nə olub ki bizim geyimizə? Divjeniyəl uşaqlar var bizim, tapırlar, qalan gey paylarını verəcək. Nə deyirsən lan? Deyim, elçi göndərsin. Belələrdir, bax, boş-boş danışır. Boşundan belə danışmaya. Sən haqqında gic-gic şeylər danışırlar, ha, məhlədə. Mən jurnalistəm. İndi ki yaz demirəm, deyirəm yazma da. Əgər bu məqaləni yazsaz, mən sizlə bütün əlaqəni kəsəcəm. Oxudum saytları. Siz yəqin ki, mənim yoldaşım haqqında işləmişsiniz. Onda əriviz nə vaxt kişi olar, onun ardınca oğlunuz da kişi olar. Onda biz sizə qız vermək haqqında fikirləşərik.